mennasız böyüktü seni. Oğul bilmez yurdum yolunda öteni. Vətənim bir qəhrəmanlar vətəni. Ey şanlı əskərim, zəfər vaxtıdır. Döyüşə hazır ol, zəfər vaxtıdır. Meydanda vuruşan ələllərindən girdiyi döyüşdə hünər göstərər. Ana vətən övladına güvənər. Ey şanlı əskərim, zəfər vaxtıdır. Döyüşə hazır ol, zəfər vaxtıdır. Azərbaycan Qarabağ, bütün şəhidləri Allah rəhmət etsin. Dağın kölgəsi qovuşdu vətəndaşına. Artıq ağlamağın səbəbi sevinç. Xoşbəxtlik qarışdı gözün yaşına. Tutub Füzulidən zəfər bayrağın. Muğamın ocağı Şuşaya qədər. Sancıq bəzəyərək vətən torpağın. Çaldı haqq uğrunda. Şərəfli zəfər, vətən nə alınar nə...